Hörmətli izleyiciler, Ukraynadan dəhşətli xəbərlər gəlməyə başladı. Videonu maksimum bəyənək ki, Rusiyanın nə qədər vəhşi millət olduğunu bütün dünya görsün. Rusiya qoşunları Kiyev şəhərini qrad raketləri ilə hədəfə alıb. Rusiya sülh məramlı kontingentinin böyük maşın kervanının şəxsi heyətlə Laçın dəhlizi ilə Xankəndindən yola düşməsi faktı. Yeni Avaz.com xəbər verir ki, bu barədə cəli bir məlumat yayıb. Bildirilir ki, onların Ukraynaya ötürüləcəyi ilə bağlı ehtimallar var. Digər bir ehtimala görə, Rus hərbiçilərinin bir hissəsi Gümrüdəki 102-ci bazaya köçürüləcək. Oradakılar isə Ukraynadakı Rusiya ordusuna kömək üçün göndəriləcək. Telegram kanalında Rusiyaya məxsus maşın kervanının Laçın dəhlizi ilə Xankəndindən yola düşməsinin görüntüləri paylaşılıb. Həmin kadrları təqdim edirik.